بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي Əziz qardaşlarım, hamınıza eləcə də özümə Allahdan qorxmağı nəsihət edirəm. Bugün mən sizin üçün elə bir mövzu seçmişəm ki, ümid edirəm bu mövzu həm sizə, həm də bu dərsi sonradan dinləyən cəmi müsəlman qardaş və bacılarım üçün ömürlərinin sonuna qədər faydalı bir mövzu olacaq. Niyə faydalı deyirəm? Çünki bu həyatda elə bir mömin yoxdur ki, onun sıxıntısı olmasın, dərdi olmasın. Lakin mömin bilir ki, əgər başına bir Allah tərəfindən sınaq, sıxıntı gəlirsə, imtihandırsa, demək Allah onu sevir və Allah Taala sevdiyi insanları imtihana çəkir. Nə qədər çox peyğəmbərlərə yaxınlaşırıq, ən çox imtihana çəkilən onlardır, onlar olub və onlara oxşarlar və oxşarlar. Demək, peyğəmbərlərə oxşadıqca, aleyhimussalatu vesselam, imtihanınız artacaq. Hər bir imtihan sizin günahlarınızın silinməsi və savabınızın artması üçün səbəbdir. Elə buna görə də sahabələr başlarına müsibət gələndə, yəni Allah onları imtihana çəkəndə sevinirdilər. Təsəvvür edirsinizmi? Sevinirdilər. Etiqad edirdilər ki, Allah onları sevir, imtihana çəkir. Peyğəmbər s.ə.və daha yaxındırlar, günahları silinir, savabları artır və bu imtihanlardan sonra da Allah onlara yol açacaq. İnnəmə əl-üsri yusra, fə innəmə əl-üsri yusra, deyir Allah Taala. Çətinlikdən sonra asanlıqlar gəlir. 21 il sınaqlardan keçirlər, 21 ildən sonra Allah s.ə.və onlara Məkkənin fətini nəzib edir. Artıq Ərəb yarımadası hamısı müsəlmanların nəzarətində olur. Bir müddətdə keçir, az müddət, çox deyil, heç onu ilə keçmir. İki böyük imperiyanı darmadağın edirlər. Bütün bunlar hamısı nəyə görə olur? İndi mövzumuz o haqda olacaq. Yəni bu həyatda niyə ki qəlbimiz həmsə geniş olsun, imanla dolu olsun, necə ki sahabələrdə olub. Sahabələrin daim qəlbi imanla dolu olub, geniş olub. Bayaq dedim sizə, imtihan gələndə sevinir. Deyir, əlhəmdülillə, alə kulli həl. Həl bir halımıza görə Allaha həmd olsun. Və ya deyir, innə lilləh və innə iləyə raciun. Biz Allah üçün yaşayırıq. Allahın üzruna qaydacaq. Və ya deyir, həsbi Allah və nimə əl-vəkil. Necə ki, əhzab döyüşündən əvvəl deyirlər, həsbun Allah və nimə əl-vəkil. Allah da sonra onlara qələbə bəxş edir. Yalnız Allaha təvəkkül edirlər ki, Allah nə gözəl qoruyandır. O bizim üçün, o bizim qoruyanımızdır. O bizə yetər. Və ya ən möhtəşəm dua, Allahümme, inni əsəlikə rida ba'dal qada. Allahım, mənə yazdığın qəza o qədərdən sonra ondan razı qalmağı səndən diləyirəm. Başıma nə müsibət gəlir gəlsin, nə imtihan gəlir gəlsin, həmişə razıyam səndən. Bax, səhabələr belə yaşayırdı. Başlarına bir imtihan gələndə ona sevinirdilər. Yəni onlar kimi yaşamaq, onlar kimi əqidə olmaq çox çətindir. İndi deyəcəm, hər biriniz bunu öz vicdanı ilə etiraf eləyəcək. Məni dinləyən hər bir müsəlman qardaş və bacımız bunun dediyimin doğru olduğunu təsdiqləyəcək. Yadınıza salın, İslama nə vaxt gəlmişsiniz? İlk İslama gələndə qəlbiniz necə geniş idi, necə imanlıydınız, namazları necə vaxtı-vaxtında qılırdınız. Diqqət namazdaydı, xuşu ilə qılırdınız, vaxtını keçirmirdiniz, zikirləri vaxtı-vaxtında o qədər ləzzət alırdınız namazdan, səcdədə elə dualar eləyirdiniz. Həmçinin oruz, həmçinin ümrə, həc, sədəqə, zəkat, hər birindən ləzzət alırdınız. Amma getdiysə bunlar hamısı adiləşdi bizim üçün. Adiləşdi, bəziləri üçün hətta adətə çevrilib. Adət olaraq müsəlmandılar. Bəziləri hətta ancaq cüməni qılır, cümə müsəlmanıdır. Bəziləri ancaq bayramı qılır, bayram müsəlmanıdır. Yəni bu ilk İslama gələnlə sonrakı dövrlərdə gör, necə şeytan zəiflədir adamı. Getdiysə zəifləyirsən.
bir tempdə qalmaq çox çətindir. Sahabələr isə nəinki bir tempdə qalmaq. Ömürlərin axırına qədər artıra-artıra gedirdilər. Fikir ver, Allah s.ə.v. onları vəsf edirdi. Yusəriunə fil xayrati və hum ləhə səbiqun. Onlar yaxşı iş görməkdə, namaz qılmaqda, oruç tutmaqda, sədəqə verməkdə, zəkat verməkdə, ümrə həcc ziyarəti yerinə yetirməkdə, başqalarına əl tutmaqda, köməkliyə edən və s. yarışırdılar. Və hamıdan əvvəl də o savabı qazanmağa müvəffəq olurdular. Bu sahabələrin vəsfidir. Onlar imanını, yəni ilk gün ki, İslamı qəbul elədilər, ondan sonra imanı artırmaqla məşğul idilər. Amma indiki milyard yarım müsəlman nə inirsə, ilk gələndə imanlı olur, sonra getdikcə zəifləyir. Nəsə eləyir ki, o zəiflədir də onu. Nəsə eləyir ki, Allah subhanətə alə onun imanının zəiflənməsinə yol açır. Necə ola bilər? 30 min sahabə bütün dünyanı lərzəyə gətirdi. Avropa sərhədindən Çin sərhədinə qədər İslamı hər tərəfə yaydı. Milyard yarım müsəlman indi vəziyyətini görürsünüz nə gündədirlər. Səbəb nədir? O, əsas qəlbin geniş olmamasıdır. Diqqət edin, iki böyük peyğəmbəri misal çəkirəm sizə. İkisi də gör, o qəlbinin genişlənməsi üçün Allah s.ə.v. onlara özü öyrədib neynəsin. Birincisi Musa aleyhissalamdır. Bayaq ki, dua dedim başlanğızda. O, Musa aleyhissalamın duasıdır. Rabbi şirahli sadri və yəssirli əmri və hlul uqdətən min lisəni yəfqəhu qavli. Ey Rəbbim, mənim qəlbimi, köksümü genişlət, dilimdəki düyünü aç, məni başa düşsünlər. Rabbi şirahli sadri və yəssirli əmri, işlərimi də yoluna qoy. Fikir ver, Rabbi şirahli sadri. Bu duanı həmişə biz eləməliyik ki, qəlbimiz genişlənə-genişlənə yetsin, imanla da olsun, təqva ilə da olsun həmişə. Peyğəmbər sallallahu aleyhi və sələmə də Allah Taala buyurur ki, Ələm nəşrah ləkə sadraq, sənin qəlbini genişləndirmədik biz. Allah onun qəlbini genişləndirdi, imanla doldurdu. Və ayələrin birində Allah subhanət hələ deyir ki, Allah subhanət hələ kimi qəlbini genişləndirmək istəyirsə, onu İslam dininə yönəldir. Bayaq söhbətimin əvvəlində dedim, hər birinizi Allah Taala hidayət verib İslam dininə yönəldib. Deməli, qəlbinizi genişləndirib. İlk başlanğızda, sonra bəs, sonra artıq ixtiyarı sənə verir ki, yaxşı işlər görməklə qəlbini daha da çox genişləndir. İmanla, təqva ilə doldur onu. Niyə mən günah işlərlə o qəlbi daraltmalıyam? Ayan ardından görün nə deyir. Kimin qəlbini daraltmaq istəsə, onu zəlalətə salır. Onun qəlbi o qədər daralır ki, sanki göyə qalxır. Bu yəni, göyə qalxdıqca təzik də artır, bilirsiniz də. Göyə yüksəyə qalxdıqca təzik artır, yəni daralır hər şey. Yəni, elə yüksəklik var ki, o yüksəklikdə əgər açıq bədənlə olsan, bədən parça-parça ola bilər. Açıq fəzada məsələn üçün. Ona görə Allah s.ə.v. misal çəkir ki, yəni insan, əgər Allah s.ə.v. ona hidayət verirsə, deməli, qəlbini genişləndirir. Əminliklə deyə bilərəm ki, Allah sizi sevib, sizə hidayət verib. Qəlbinizi açıb İslam üçün. Özünüz, öz əlinizlə o qəlbi bağlamayın. Daraltmayın. Peyğəmbər s.ə.v. deyir ki, günahlar elə bir şeydir ki, qara nöqtə olaraq düşür. İki dənə günah, iki dənə günah. Əgər sən dərhal onu silməsən, həmişə qəlbini bax saxlamasan, o nöqtələr çoxalacaq, axırda qəlb qaplanacaq. Hətta Peyğəmbər s.ə.v. bir dənə qab götürür, tərsinə çevirir. Deyir ki, bax belə tərsinə o qoyulmuş kuzəyə bənzəyəcək o qəlb. Qəlb qələbə sözündən də, yəni çevrilmək. Bugün belədir, sabah belə ola bilər. Necə ki, Allah Taala Quranda deyir, وَنُقَلِّبُ أَفِدَتَهُمْ وَأَبْصَارَهُمْ كَمَا لَمْ يُؤْمِنُوا بِهِ أَوَّلَ مَرَّ Biz onların qəlblərini və gözlərini elə tərsinə çevirərik ki, elə bilək iman gətirməyiblər. O təsəvvür elə qəlbdir, imanla dolu. Niyə inirsənsə, sən özün eləyirsən. Qara nöqtələr çoxalır, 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 qəlb qaplanır, çevrilir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, aşağıdan o qaba su töksən, su qalar orada, o qabda. Heç vaxt qalmaz, deyil. Su qalması üçün qab belə olmalıdır.
Həmin o qəlb də elə ona bənziyir. Nə qədər imanla danış ona, xeyri yoxdur. Artıq qaplanıb o. O qaplanmasını da sonra ayəni oxuyur Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kəllə, bəl, rani alə qulubihim məkənu yəksibun. Onların qəlblərini etdikləri əməllər qapladı. Etdikləri əməllərə fikir verirsinizmi? Əməllərimizə fikir verməliyik. Ona görə hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Pisliyin ardınca dərhal yaxşılıq elə ki, o pisliyi silib aparsın. Dərhal. Bir sahabə gəlirdir, ya Rasulullah, yolla gedirdim. Birdən gözüm sataşdı, gördüm ki, bir qadın hovuzun içində çimir. Diyandım, baxdım. Yəni, şıx eylağıdır, dözə bilməyib də. Sonra deyir, peşman oldum. Neyiniyim mən? Allah s.ə.v. ayə nazil edir. İki rükət namaz qıl, namaz pis əməlləri silib aparır. Fikir ver. İki rükət namaz qıl, onu silib aparacaq. Əstəğfirullah və atubu iləkdi, onu silib aparacaq. Əsas nədir? Əsas odur ki, sən həmişə fikirləşəsən ki, pis əməl eləyən kimi dərhal tövbə eləyim ki, onu silsin, dərhal. İbn-i Qeyyim Rahimahullah gör nə deyir? Bu incəliyi çox adam bilmir. Sən deyir, günah elədin, dərhal tövbə eləməsən, təxirə salsan ki, sabah eləyərəm. Sabah o tövbəni eləyəndə gərək iki dənə tövbə eləyəsən. Bir o günaha görə, bir də o günaha təxirə saldığına görə. Fikir verirsinizmi? Bu çox təhlükəlidir. Ona görə bütün fikrin, zikrin ancaq nə olmalıdır? Qəlbivi genişləndirmək sahabələr kimi. Bunun da deyir, üç dənə əlaməti var. Bu üç əlamət səndə varsa, bil ki, sənin qəlbin genişlənə gedir. Yoxdursa, bil ki, darala-darala, axırda daralıb pis günə düşəcək o qəlb. Birinci əlamət. O qəlbi olan insanlar ancaq axirət üçün yaşayır. Nə vaxt soruşsam fikir deyəcək sənə ki, mən axirətin üçün bunu elədim. Bunu elədim Allahın rızasını qazanmaq üçün. Ailəmə baxıram Allah rızasını qazanmaq üçün. Valideyimi qeydinə qalıram Allah rızası üçün. Dostlarımla görüşürəm Allah rızası üçün. Filan əməli görürəm Allah rızası üçün. Fikri zikir ancaq Allahın rızasını qazanmaqdır. Bu bir. İkincisi, dünyaya belə baxıram. Fani dünyadır. Nə olur olsun, Allah bu gün verir, sənin əlindən sabah ala bilər. Verəndə də şükür ona, alanda da şükür olsun. Belə fani baxmaq lazımdır. Yəni, Allah subhanət hələ sənə məsələn üçün 10 il milyonlar verib. Bir il sənə imtihana çəkir, müflüs olursan. Buna görə sən gərək Allaha qarşı asili eləyəsən. Əksinə şükür eləyəsən ki, əlhəmdülillah, öz hikməti ilə bunu eləyib, deməli, burada nəsə var. Necə ki, Əyyub aleyhissalam 80 ilə yaxın Allah talı ona var dövlət verir. O qədər var dövlət verir. Hətta hədisdə gəlir ki, hamamda, çiməndə göydə uçan çəyirtikələr tökülürmüş yanına, özə çox sayda çəyirtikələr tökülürmüş yanına, yerə düşənə qədər qızıla çevrilirmiş. O uzayıb qoyurmuş cibinə onları ki, bu da Allahın mənə verdiyi ruzudur. Bu ona xas olan möcüzədir. Elə ki, Allah talı onu imtihana çəkir, var dövlətinin hamısını alır əlindən. Övladları da ölür, oğlan uşaqları. Ölür. Və bədəninə də xəstəlik düşür. Bir dənə imanı qalır. Hətta İsrailiyyətdə gəlir ki, Allaha yalvarır ki, bir dənə imanıma, nəyi alırsan əlimdən, imanıma toxunma. İmanım qalsın sabit yerində. Onda həyat yoldaşı gəlir, ona deyir ki, bəlkə dua edəsən Allah Taala bizə əvvəlki kimi ruzu, bol ruzu versin, var dövlət versin, deyir ki, mən utanıram. Çünki bir neçə ildir bizi imtihana çəkir Allah Taala. Amma 80 il bizə ruzu verir. 80 il bizi imtihana çəksə, bərabərləşsə bu, ondan sonra bəlkə üzüm gələr Allaha yalvarım ki, mənə nəsə ver. Utanıram. Fikir verir, subhanallah. Biz də həmsinin ancaq axirəti fikirləşsək, onlar kimi olacaq. Onlar kimi baxacaq bu dünyaya. Boş şeydir bu dünya, fani şeydir. O gün, subhanallah, hər yerdə mən bunu danışıram. O gün qabağıma bir şey çıxıb YouTube-da. Video qoyublar. Qəbr sanlığı göstərir. Bir dənə də belə qəşən yazı yazıblar. Yazı belə başlayır. Görün, necə sakitçilikdir. Elə bil, heç bunlar dünyada dünya malı üstündə bir-birini qıran insanlar deyil. Hikmət var, bu sözdə, fikir ver. Sakit hamısı yatıb orada, artıq heç birinin dünya marağı, dünya mənfəəti marağında deyil. Heç onun fikirləşəndə orada ancaq fikirləşir ki, canım bu əzabdan necə qutarsın qəbir əzabından.
Amma dünyada həmin o dünya malı üçün ömrünün axırına qədər bir-birini qırıblar. İndi görürsünüz də, dünyanın hər yerində müharibələr niyə gedir? Ölkələr, xalqlar, böyük qüvvələr birinin əlində olan sərvəti öz əlinə keçirmək istəyir. Tutaq ki, keçirdin sonra, öləndə ki, sənə 1 metr, 2 metr uzunluğunda qəbirdən başqa bir şey qalmayacaq, bədbəxt. Sən bunu niyə belə eləyirsən, niyə bunun üçün yaşayırsan? Yaşa o biri həyat üçün. Və üçüncü əlamət ölümü fikirləşməkdir tez-tez. Kim ki ölümü fikirləşir, o həmişə yaxşı əməllər edir. Niyə? Çünki fikirləşir ki, mən indi bax məsələn burdan ölsəm, mənə desələr ki, bax öləcəksən yarım saatdan sonra. Bütün yarım saatımın hamısını sərf eləyəcəm nəyə? Ancaq savab qazanmağa. Zikir, dua, Allahdan bağışlama elə deyil. Necə ki, o ölüm ayağında qorxur insan. Yalvarır ki, Allah onu bağışlasın. Elə, o cür yaşayacaqsın. Deməli, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kimin bu həyatda məqsədi, axirəti qazanmaq olarsa, Allah subhanahu aleyhi onun zənginliyini qəlbinə yerləşdirər. Pendir çörək yesə belə hər şeydən razı qalacaq. Bu bir. Bütün işlərini yoluna qoyar. Həmişə işləri avand olar. Üçüncüsü də ağlına gəlmədiyi yerdən onun ruzusu gələr ona. Ağlına gəlmədiyi yerdən ona. Amma kimin məqsədi dünyanı qazanmaq olarsa, burada bir haşiyə çıxın, dünyanı qazanmaq halaldır, yaxşıdır. Allah subhanət hələ ayədə deyir ki, yeryüzündə gedin, gəzin, dolaşın və Allahın verdiyi ruzudan qazanın. Yəni, halal ruzu qazanmağın 17 yolundan biri də budur. Səfərlərə gedəsən. Səfərlərə gedib ticarət edənlər həmişə daha çox ruzu qazanır. 17 yolundan biri budur. Və baxsaz görəcəksiniz, Əbubəkr, Osman, Ömər, Əbudurrahman ibn Əvv və digər sahabələr radiyallahu anhum tacir olub, milyonlar qazanıblar. Onu qazan, geniş evin olsun, rahat miniyin olsun, bahalı miniyin olsun, geyimin bahalı olsun, hər şeyin ən yaxşısı olsun səndə. Amma qəlb ona bağlanmasın. Qəlb ona bağlananda birisi nə baş verir? Deyəcəm sizə, heyrətə gələcəksiniz. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bu hədisdə deyir ki, Allah Taala kasıblığı onun iki gözü arasına qoyar. Yəni, nə qədər olsa deyəcək, yenə olsun, yenə olsun. Bütün dünya onun olsa deyəcək, yenə olsun. İşlərini dolaşığa salar, işləri dolaşığa olur həmişə. İndi misallar çəkəcəm, aydın olacaq hər şey. Və bir də ancaq qədərinə yazılan ruzun qazanar. Ondan artıq heç nə qazana bilməz. Bir neçə misal çəkirəm sizə, görəcəksiniz ki, həqiqətən belədir. Adam milyonerdir. Özü də böyük vəzifədədir. Özü dili ilə deyir ki, bu azar canımdan çıxmır. İl boyu Amerika, Avropa, nə bilim, harada getmir, heç ki, sağalsın, sağalmır. Milyonlar xərcləyir sağalmaq üçün. Azar canından çıxmır. Səbəb, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, dinarın və dirhəmin qulu bədbəxt olsun, azar canından çıxmasın, ayağına batan tikanı çıxardan tapılmasın. Bax, sizin də bəlkə də tanıdıqlarınız var. Kasıb adamdır. Ya müəllimdir, ya nə bilim, axır ki, mühəndisdir, haradasa işləyir maaşa. Ayda məsələn üçün 500-800 min ailə gözəl dolanır. Heç kəs də xəstələnmir. Hamısı sağlam, böyüyür. Belə də davam eləyir, bərəkətli ailə. Bu bir tərəfdə isə özünüzdə nə qədər bəlkə də görmüşsünüz. Milyonlar var, özü də xəstə, ailə də xəstə, övladlar da xəstə, hər bir şey problem. Bütün işlər dolaşıqda canından da zar çıxmır. Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisidir, açıq aydın göstərir. Və ya məsələn adamdır, milyonlar var, hər şey var, vəzifə də var. Oturub bağ evində, 5-ci mərtəbədir, bilmirəm, neçənci mərtəbədir, eyvanda bayıra baxır. Bayırda da böyük neçə sot yerin içində, gül, çiçək hər tərəf, 3-4 dənə cins, it, hətta pasport olan itlər, oynaşırlar özləri üçün orada, otduğun içində. İstədiyi vaxt uzanır, ayaqlarını qaldırır göyə, fırranır, qaçır ora, bura, suya girir. Baxır belə onlara, ah çəkir, deyir ki, yanındakına. Mirzə saat bu itin yerində olaydım. Niyə?
Canından azar çıxmır. Yatmaq istəyir, yata bilmir. Dərman atır ki, yatsın. Hər an gözləyir ki, telefonla nəsə bir zəng gələr, bunun hiləsini qurarlar, axırına çıxarlar. Hər an qəlb stresindədir, 24 saat. Bu, hamısı bayaq dediyim o dünyaya bağlanmağın nəticəsidir. Amma kim ki, ahirətə bağlanır, ahirətə bağlanmağın da yolları çoxdur, o yollardan biri də nədir? Quran. Götür Quran oxu. Quran qəlbi rahatlaşdırır. Onda qəlb rahat olacaq. İndi əsas mövzuya keçirəm. Deməli, müəllif 10 dənə yol sadalayır burada. O 10 dənə yolla sən qəlbini genişləndirə bilərsən. Birincisi hamınızda var. Əlhəmdülillah. Bu da tövhiddir. Və müəllif də burada qeyd edir ki, təkcə o tövhidə gələn gün kifayət deyil. Ondan sonra o tövhidi daha da gücləndirmək lazımdır. Tövhid nədir? Allaha bağlılıq. Bir dənə lə ilə illallah dedin, qəbul elədin ki, Allah təkdir. Bu kifayət deyil. Sonra Allahın buyruqlarını yerinə yetirməlisən. Qadağan etdiyi şeylərdən çəkinməlisən. Allahı tanımalısan ki, Allah rəhmandır, rəhimdir, tövbələri qəbul edəndir, ruzu verəndir və s. Nə qədər adları var Allahın? Adları Allahı tanımalısan, ibadət verəməlisən, Allah da ona görə yaradıb səni. O mən xələqtül cinnə vəl insə illə liyabudun. Biz cinləri və insanları, mən cinləri və insanları ancaq mənə ibadət etmək üçün yaratmışam. Bu tövhidi artırmaq lazımdır ki, tövhid güclənsin və qəlb də genişlənsin. Peyğəmbərlər hamısı buna dəvət edir. Yəni, ən mühüm məsələ budur ki, tövhid, peyğəmbərlərin hamısını ona görə Allah-u Teala göndərib. Məscidlərin hamısında, Allah s.ə.v. deyir ki, məscidlərin hamısında tövhid olmalıdır. Annəl məsədilillahi fələ tədümə Allahi əhədə. O məscidlərin içində Allaha şəriş qoşmayın. Allahdan başqasını ibadət eləməyin. Ancaq görünür ki, kafirlər bu ayəni müsəlmanlardan daha yaxşı başa düşür. Dünyanın hər yerində elə məscidlər ərsəyə gətirirlər ki, o məscidin içində Allaha şəriş qoşsunlar. Küfr eləsinlər insanlar. Adı müsəlman olsun, amma elədiyi əməl onun içindəki şirk küfr olsun. Və beləliklə də Allah Taala onları cəzalandırsın. Deməli, nə qədər də tövhid olsa bizdə, ona arxayın olmamalıyıq. Çünki mən tarixi rəvayətlərdə nə qədər rastıma çıxıb ki, insan ömrü boyu Allaha inanıram deyib, amma Allah ömrünün sonunda bu dünyadan başqa cür keçib. O haqda ayrıca mənim dərsim var. Bəlkə qulaq asmışsınız bir saatlik ölüm anındakı dəhşətlər. Məsələn, orada bir neçə misal çəkimsizsə, birinə gəlib başının üstündə dururlar, deyirlər, lə ilə illallah deyir. O da belə baxır, sonra ətrafındakılar deyir ki, süzün, süzün badələri içək. Bu sözü deyir, ölür. Şirir. O birisinin gəlib başının üstündə deyirlər, lə ilə illallah deyir, baxır bunlara, deyir, nə istəyirsiniz, görmürsünüz, deyə bilmirəm. Əl çəkində məndən, ölüb gedir. Bu sözü deyə bilir, amma lə ilə illallah demir. Gedib soruşurlar ailəsindən ki, bu neyin yiyib ki, belə axırı belə oldu da bunun. Deyir ki, o həmişə ata-anasının üzünə ağ olurdu. Onlara əziyyət verirdi. O, sizin yanımızda özünü mömin kimi göstərirdi. Əssalam, bu da bunun axırı. Birini də danışıblar mənə bu yaxınlarda, yəni ki, bu zamanımızda olub, baş verib. Haradasa bir 15-16 il bundan əvvəl məhcistdə həmişə birinci-ikinci cərgələrdə duran adam. Qardaşlar eşidir ki, ölümə yaxındadır. Gedirlər ziyarət eləməyə, baş çəkməyə ona, can verir adam. Görən kimi qardaşlara deyir, yaxşı gəlmişsiniz, gəlin, gəlin, mənə bir dənə Quran gətirin. Bunlar da fikirləşir ki, nə əcəb ölümə yaxında bu Quran oxumaq istəyir. Quranı deyir, gətirdiyi əlini qoydu üstünə, deyir, görürsünüz bu kitabı, boş şeydir, buna inanmayın. Öldü, getdi. Yəni, bu, o deməkdir ki, biz arxayın olmamalıyıq. Ki, ömrümüzün sonuna qədər belə də qalacaq. Belə də qalacaq. Bunu arxayın olmamalıyıq. Deməli, Süfyan İs-Səvri, rahiməhullah, bir dostuna bir söz deyir. Dostu deyir ki, sən mənə elə söz dedin ki, ömrümün sonuna qədər hər yadıma düşəndə bir kef olacaq. Canım sıxılacaq. Nə deyir ona? Deyir ki, dostuna,
Sən bilirsən sənin qədərinə nə yazılıb, ömrünün sonu necə olacaq, ömrünün sonu bu dünyada necə köçəcəksən. Vəssalam. Bir dənə bu sözü deyir, bu ona bu nəsiyyəti ilə ömrünün axırına qədər təqvasını artırır. Ki, bu adam həmişə qorxu içində olur. Gecə gündüz Allaha ibadət edir. Yalvarır ki, Allah subhanahu taala onun sonluğunu yaxşı eləsin. Fikir verirsinizmi? Biz də həmçinin gecə gündüz Allaha yalvarmalıyıq ki, sonumuz yaxşı olsun. Bunun üçün sizə bir dənə dua öyrədəcəm. Dualar çoxdur. Bu da peyğəmbərlərin atası İbrahim əleyhissalamın duasıdır. İbrahim əleyhissalam özü tövhid əhli idi. Peyğəmbərdir. İshaqla İsmail ikisi də peyğəmbərdir, tövhid əhlidir. Sara, Həcər ikisi də tövhid əhlidir. Bəs niyə İbrahim əleyhissalam dua edir, deyir ki, Rabbi cəl hədə bələdən əminən və cünubni və bəniyyə ən nə'budəl əsnəm. Hə, bu dua da bu, İbrahim əleyhissalamın duası. Səhv eləmirəmsə, İbrahim surəsi ya 38 ya 40-cı ayələrdədir. Niyə belə dua edir bəs? Ey Rəbbim, bu məmləkəti əminəmanlıq yurdu et. Məni və mənim nəslimi bütlərdən uzaqlaşan, tək sənə ibadət edən tovid əhlindən et. Özü tovid əhlidir. Bu nəyə bənziyir? Biz hər gün ən azı 17 dəfə ehdinə sıratəl müstəqim deyirik, düzdür. Biz onsuz da yoldayıq da, elə deyil. Sıratəl müstəqim yolundayıq. Bir daha onu Allahdan istəməyin nə mənası var? Mənası odur ki, Allahdan istəyirik ki, ömrümüzün sonuna qədər bu yolda sabit qalaq. İbrahim əleyhissalam da belə dua edir ki, ömrünün sonuna qədər onu da, övladlarını da, ailəsini də Allah subhanahu teala tövhid əhlinin olduğu halda saxlasın. Döndərməsən haqq yoldan. İkincisi, qardaşlar, bu birinci tövhid oldu. İkincisi, Allah subhanahu teala'nın hər bir müminin qəlbinə yerləşdirdiyi iman nurudur. İman nuru. Ancaq seçdiyi bəndələrinə nəsib edir onu. O da nəyə görə seçib, Allah bilir. Hər bir qızə iman nurunu yerləşdirib qəlbinə. Allah bilir, sizin nə vaxtsa hardasa yaxşı işləriniz olub. Onun müqabilində Allah taala sizə hidayət verir. Necə ola bilər? Yer üzündə 7 milyarda yaxın insan var. Üçdə biri bütfərəsdir, onlara hidayət verməyib. O biri üçdə biri kitab əhlidir. Onlara da bu İslam hidayətini, o nuru verməyib. O biri üçdə biri də adı müsəlmandır, ancaq o müsəlmanlar ki, məsələn, fəvailil musəllinə ləzinə ənsalətim səhun ləzinə hum yuran. Belələri də var da. Namaz qılır, amma Allah taala deyir, vay onların alına. Özlərini göstərirlər. Səhlənkardırlar, münafiqdirlər. Amma belə müsəlmanlar da var. Və yaxud adı müsəlmandır, Allaha şərik qoşur. Allah Subhanahu taala Quranda nə deyir? Onların çoxu Allaha şərik qoşaraq iman gətirir. Maraqlı ayədə, mənalı ayədir. Ha? Həm deyir, mən möminəm, həm də Allaha şərik qoşaraq iman gətirir. Bu, Məkkə müşriklərinə aid idi. Onlar deyirdilər ki, yaradan Allahdır, ruzu verən Allahdır, dirildən Allahdır, öldürən Allahdır. Amma Allaha da şərik qoşurdular yerdə, bütləri. Şərik qoşaraq iman gətirirdilər. İndi də elələri var. Bir mən müsəlmanım, Allah da var, Peyğəmbərini də qəbul edirəm, ancaq Allah şəriş qoşur. Bu Məkkə müşrikləri ilə onların arasında nə fərq oldu ki? Eyni əqidə, eyni etiqat. Deməli, o İslamın nuru ki var, ha. O nur hər adama Allah subhanahu teala nəsib eləmir onu. Əgər milyardların arasından sizi seçibsə, qoruyun onu, qardaşlar. Onu siz özünüz hiss edəcəksiniz. Məsələn, İndi mən Allahdan danışıram. Qəlbimiz titriyir, elə deyil. Çünki Allah kəlamı söhbət edirik. Və ya məsələn üçün Quran ayəsi deyən kimi təsir edir de sizə, elə deyil. Hədisi deyirəm təsir edir. Sizin mümin olmağınızı dəlalət edir bu. Bayaq ayələr oxudum namazda. İnnəməl müminun əlləzine izə zükir Allah vəcilət qulubuhum və izə tuliyyət aleyhim əyətuhu zədətum imanən. Möminlər o kəslərdir ki, Allahı zikr etdikdə qəlbləri titriyir və Allahın ayələri oxunduqda imanları artır, qəlbi genişlənir. Yəni, fikir ver, biz burada bir saat oturub gedəcəyik də, düzdür, amma siz hər gecə, gecənin üçdə biri, yaxud üçdə ikisi, yaxud əvvəli, axırı fərqi yoxdur, gecə qalxıb, heç olmasa yarım saat ibadət edib, Quran oxusa, görəcəksiniz qəlbiniz necə genişlənir.
Bütün dünyada nə sıxıntımız var, hamısını yaddan çıxaracaqsınız. Bir dənə başı səcdəyə qoyub ağlaya-ağlaya Allahdan nəsə istəsən, sonra səhəri günü o sənə onu versə, deyəcəksən, subhanallah, bundan ləzzətli həyatda heç nə yoxdur. Bu haldan daha gözəl, daha ləzzətli heç bir şey yoxdur. Bunu sadəcə olaraq təcrübədən keçirin, görəcəksiniz, qardaşlar. Sonra sahabələr Peyğəmbər sallallahu aleyhi ve sellemdən bərabər 30 neçə döyüşdə iştirak edib hamısı. Bu döyüşlərin hamısında döyüşüblər. Bədir, Uhud və digər döyüşlərdə. Yeganə döyüşdür, əhzab döyüşü. Orada döyüş olmur. Xəndək qazırlar, sonra fırtına qopur səhrada və kafirlər geri çəkilmək məcburiyyətində qalırlar. O döyüşdən əvvəl münafiqlər gəlir sahabələrə, deyir ki, sizin üstünüzə böyük bir ordu gəlir. İndiyə qədər üstünüzə belə ordu gəlməyib. İndiyə qədər onların üstünə gələn ordunun sayı onlardan 2 dəfə ya 3 dəfə çox olub. Bu ordunun sayı 12 dəfə çox olur. 12 minlik ordu gəlir üstünüzə, qorxun, qaçın. Nə baş verir? Görün, nə deyir Allah Subhanahu Taala. Əlləzîne qâlə lehumun nâsu innen nâse qad cemâu lekum fahşavhum fezâdahum îmânen. Və qâlu hasbunallahu ve ni'mel vekîl. Münafıqlar gəlib onlara deyəndə ki, üstünüzə ordu gəlir, qorxun, qaçın. Qorxmaq əvəzinə bunlar əksinə imanları artdı. Qəlbləri genişləndi ki, elhamdülillah Allah yolunda canımızı verəcəyik. Belə etiqad ola bilər, deyənəsən ölümün qabağında deyəsən ki, canım da qurbandır Allaha. Hə? Belə, bunu ancaq sahabələr eləyirdi və onlara oxşarlar. Və bu gücü verən onlara nə idi? Həsbunallah və ni'məl vəkil deyirlər. Allah bizə yetər, o nə gözəl qoruyandır. Deməli, orada davam edəcəm, yadıma düşüb bunu danışım. Peyğəmbər sallallahu aleyhi ve sellem baxır ki, bu böyük bir döyüş olacaq və çox itki ola bilər də, sahabələrdən çoxu orada şəhid ola bilər. Uhud döyüşündə 2 dəfə çox idi onların sayı, 70 nəfər şəhid oldu. Burada yüzlərlə adam şəhid ola bilər. Ona görə nə edir? Yığır sahabələrinin hamısını bir yerə, həm mühacirləri, həm də ənsarı. Deyir ki, bəlkə onlarla döyüşməyək, onlara sülh təklif edək və sülhü qazanmaq üçün o müqavilə, onların aramızda sülh müqaviləsi bağlamaq üçün onlara təklif edək ki, Mədinədən il ərzində nə qədər xurma toplayacaq, onun müəyyən hissəsini veririk sizə, bizə toxunmayın. Elə bil, vergi kimi, verək ki, bizə toxunmasınlar, ciziyə kimi. Fikir verir, subhanallah. Sahabələr hamısı susur ki, Peyğəmbər s.ə.v. təklif edir və ona nə deyə bilərik biz? Səad ibn Muaz radiyallahu anh çıxır qabağa. Ənsardandır ya bu sahabə. Muhacir deyil, ənsardandır. Yəni təzə İslama gəlib. 4-5 ildir. Elə həmin döyüşdən sonra da şəhid olur. Yeganə bir dənə orada onun uzaqdan ox gəlir, batır şah damarına, o qan axmadan şəhid olur. Ya kim nəyə can atır, ona Allah onu nəsib edir də. Şəhid olmaq istəyirdi bu. Çıxır qabağa, deyir ki, ya Rasulullah, əgər bu dediyin Allahın əmridirsə, biz eşidirik və itaət edirik. Lap xurmaların hamısını verməyə hazırıq. Yox, bu sənin təklifindirsə, Peyğəmbər salsam deyir ki, mənim təklifimdir, Allahın əmri deyil. Deyir, onda biz onlara heç bir dənə xurma belə verməyəcəyik. Biz cahil ikən onlara xurma vermirdik, vuruşurduq onlarla həmişə. İslama gələndən sonra biləndə ki, şəhidliyi bizi gözləyir, Allah bizim arxamızdadır. Biz onlara haqq verəcəyik. Bir dənə bu deyir o sözü. Nə qədər orada sahabı olur, 1000 nəfər ya 1200 nəfər. Hamısı da razılaşır onun dediyinə. Ki, canımızı verəcəyik, amma xurma verməyəcəyik. Halbuki bu seçim də verə bilərdilər ki, döyüş olmasın. Amma bunlar nəyi seçir? Bu birini seçir. Və Allah Taala da onları mükafatlandırır. Döyüşsüz qalib gəlirlər. Döyüşsüz qalib gəlirlər. Təsəvvür edirsinizmi? Sonra başqa bir ayədə Allah Subhanahu taala deyir ki: "Fəəmməlləzîne əmənu fəzədətum îmânen." İman gətirənlərin imanı biraz da artır. Bu ayə hamıya aid deyil. Bu ayə kim ki imanını artırmaq istəyir, onlara aiddir. İndiki dövrdə nə qədər adı müsəlman var, onların imanı getdikcə azalır. Artırmaq yox, azalır. Və indi fikir verin, bu hədisi bəlkə də birinci dəfə də eşidirsiniz. Onu hakim rəvayət edib Müstədrak əsərində. Səhih hədisdir.
Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, iman sizlərdən hər birinizin əyninə yeyindiyi libas kimi köhnəlir. Fikir ver, gör nə deyir, hə? Köhnəlir. Yəni, onu təzələməsən, sən necə ola bilər, sən geyimivi 2 aydan bir, 3 aydan bir, 5 aydan bir təzəsini alırsan ki, cəmaat deməsin ki, bu nədir bunun geyindiyi şey, bax. Köhnə, cırıq, yamaqlı və s. Təzəsini alırsan da, düzdür, libasını təzələyirsən, bu libası niyə təzələmirsən bəs, iman libasını? Və hədisin sonunda görün nə deyir? Fəsəlullah ən yücəddidəl imanə fi qulubikum. Allaha dua edin, Allaha yalvaran ki, qəlbinizdəki imanı təzələsin. Şey verirsinizmi? Əllər və aç öz dilində edin, Allahım, mənim qəlbimdəki imanı təzələ, artır. Amma ən möhtəşəm dua təbii ki, Peyğəmbər s.ə.v-in öyrətdiyi, sahabələrin etdiyi dualar da o dualardan birini qeyd eləmişəm. Bəlkə də bu duanı bilirsiniz əzbər. Allahumma inni əsəlükə imanən lə yərtəd və naimən lə yənfəd və murafəqədə nəbiyyükə Muhammedin sallallahu aleyhi ve sellem fi ələl cənnətin xuld. Allahım səndən azalmayan iman, tükənməyən nimətlər və Peyğəmbərin Muhammed sallallahu aleyhi ve sellem ilə birlikdə ən uca cənnətdə yaxın qonşu olmağı diləyirəm. Bu dua ilə Allaha yalvarsaz, Allah subhanahu aleyhi ve sellem daim sizin imanınızı təzələməsinə kömək olacaq. Üçüncüsü, elmdir. Biz canımızı qoymuşuq bu yolda ki, öyrənək və öyrədək. Bu həyatda da 4 dənə faydalı şey var. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, dünya içindəkilərlə bərabər lənətlənib. Bax, bu sudur. Hə? Bismillah. İçdim. Xeyirli, bərəkətli bir şey getdi qarnıma. Amma o adam ki, götürür elə belə başına çəkir bismillahsiz, lənətlənmiş şey yedir onun qarnına. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bu dünyada nə varsa hamısı lənətlənib. Evdir, içəri girirsən, bismillah, əssəlamu aleykum. Bərəkətli olur ev. Demədin bismillah, şeytan öz yanındakıları ilə girir içəri. Yeməyvə də şərik olur, yatağva da şərik olur və evdə elə oyun çıxardır ki, axırda ev əhli boşanır. Evdə dava düşür. Bir də görürsən ki, oğul gəlir, ananı öldürür. Ata gəlir, övladını doğrayır. Bu şeylər niyə görə? Ağlı başında olan adam belə şey eləyər. Şeytan girir o evin içinə, o evin içindəki bərəkət aparır. Və orada bu fəsadlar baş verir. İstənilən bir şey. Əgər Allahın zikri yoxdursa orada, o lənətlənmişdir. Deməli, Peyğəmbər s.ə.v deyir ki, dünya və içindəkilər lənətlənib. Yalnız 4 şeydən başqa. Allahı zikir etmək, göstərdim misalını, bismillah. Allahın buyruqlarını yerinə yetirmək, elm öyrənmək, onu başqalarına öyrətmək. 4 dənə şərəfli şeydir ya. Həm Allahı zikir edirik burada. Hə? Həm Allahın əmrini yerinə yetiririk ki, məni yad edin, mən də sizi yad edin. Həm də öyrəndiyim elmi öyrədirəm. Öyrətməklə də özüm öyrənirəm. Ha? Çünki elm xərclədiksə cilalanır. Yeganə şeydir, bardovlət elədir ki, xərcləyirsən qutarır. Elm elədir ki, bugün danışdın, sabah eyni şeyi bir də danışdın, 10 dəfə eyni şeyi danış, bu sənin üçün artıq yadda qalası bir şey olacaq. Və hər dəfə də qəlbin genişlənəcək. Gör Allah Subhanahu taala nə deyir? Yərfa illəhillezina amanu minkum vellezina utul ilmə dərəcət. Allah sizin aranızdan iman və elm sahiblərini ucaldır. Təkcə iman kifayət deyil. Və bu ayəni eşidəndən sonra deyə bilərsən ki, mən mühəndisəm, mən həkimim, mən nə bilim tacirəm, mən mühafizəçiyəm, mən vaxtım yoxdur ki, bütün ömrümü sərf edeyim İslam alimi olum. Burada İslam alimi olmaqdan söhbət gedmir. Burada söhbət nədən gedir? Sənə bu həyatda dinlə bağlı öyrənilməsi vacib olanları öyrənməlisən. Öyrənməlisən ki, namazı necə qılın? Düzgün olsun, batil olmasın namaz. Orucu necə tutun? Allaha necə ibadət edim ki, şirk olmasın, küfr olmasın. Bu şeyləri öyrənmək lazımdır. O elmdir artıq. O elmi öyrənən kimi də öyrətməlisən ailəvə, valideynlər və qohum-əqrəba və qonşuya, dostlar və. Peyğəmbər s.ə.v deyir ki, bəlliğu anni və ləv əyə. Məndən öyrəndiyiniz bir ayəni belə olsa, öyrədin cəmaata. Bunu eləmir axı indiki müsəlmanlar. Eləmir. Nə özü öyrənir, nə də ki, kiməsə öyrədir. Ona görə də bax, Allah-u Teala uzatmır bu ümməti.
O bir ayədə görə nədir? Hel yestevellezine ya'lemun vellezine la ya'lemun? Elmi olanla elmi olmayan bir ola bilər? Yox, elmi olan əlbəttə ki üstün olacaq. Təsəvvür elə. Subhanallah. İki dənə sahabə mübahisə edir. Biri səhv eləmirəmsə İbn Ömər olur, o birisi yadımdan çıxıb atır. Mübahisə edir müəyyən bir məsələ haqqında. Və Abdurrahman İbn Əvf oradan keçir. Abdurrahman İbn Əvf tacirdir. Nə Quran təfsirçisidir, nə hədis çox əzbərləyəndir, nə fəqihdir. Bu ancaq ticarətçidir. Keçir, eşidir onların mübahisəsini, deyir ki, bu məsələ belə yox, belədir. Bu da belə baxır təəccüblə ki, bu dediyi doğrudur, yoxsa yox. Bu, gedək yoxlayaq. Gedirlər Ömər İbn-i Xattab radiyallahu anh yanına. Deyir ki, bu məsələdə Abdurrahman İbn-i Əvf belə dedi ki, belə bir hədis var, belə eləməlisiniz. Deyir ki, o nə dedisə gözüyümlü onunla götürün. Subhanallah. Gör, o dövrdə bir-birlərini necə tanıyırlar, ha? Nə olsun tacirdir? Amma öz dinini də yaxşı bilir. Ona görə deyir ki, o nə dedi, göz yumlu götür onunla. Yəni, səhiyyidir, doğru xəbərdir. Elm, bax, belədir, qardaşlar. Alimin, Peyğəmbər s.ə.v. deyir, alimin abid üzərində olan üstünlüyü, fəziləti, Bədir gecəsindəki ayın, bu pütüv ay olur, gözəl, digər ulduzlardan olan üstünlüyü kimidir, gözəlliyi kimi. O bir hədisdə Peyğəmbər s.ə.v. deyir, kim elm öyrənmək üçün yola çıxarsa, indi bura niyə gəlmirsiniz? Çay içməyə, bu çayı hər yerdə içə bilərsiniz. Hə, elə deyil. Bura nəyə gəlmirsiniz? Gəlmirsiniz ki, nəsə bir Allahla və dinlə bağlı faydalı bir şey öyrənməyə. Vallahi, bu hədis sizə aiddir. Kim elm öyrənmək üçün yola çıxarsa, Allah onun cənnətə gedən yolunu asanlaşdırar. Yolda başınıza bir qəza gəlsəydi, dünyanızı dəyişsəydiniz, əminliklə bu hədisi əsasən deyirəm ki, cənnətli olacaqdır. Çünki sizin niyyətiniz zina eləmək üçün, oğurluq eləmək üçün, qumar oynamaq üçün, içki içmək üçün getmək yola çıxmamısınız. Çıxmısınız ki, Allahı razı salasınız. Və belə bir yolla gedənə Peyğəmbər s.ə.v. deyir ki, mələklər, ağaclar, heyvanlar, hətta dənizdəki balıqlar rəhmət oxuyur. Rəhmət oxuyur. Təsəvvür edirsiniz, Allahdan mərhəmət diləyir sənin üçün. Ki Allahım onu bağışla. Çünki sənin rizan üçün çıxıb yola. Hər səhər gözəl dua edirsiniz siz. Fikir verin. Buna bəlkə eləyirsiniz, diqqət yetirmirsiniz. Amma mən sizin də xatırladığında biləcəksiniz bunun nə boyda böyük nimət olduğunu. Bu yeganə zikirdir ki, 5 namazın ancaq birində deyilir. O da sübh namazından sonra. Hansı duadır o? Allahümme inni əsəlükə ilmən nafiyə və rizqan tayyibə və amələ mütəqəbbələ. Başqa heç bir namazda bunu demirsən. Bir dənə sübh namazında. Niyə səhər sübhdən bunu deyirsən? Deyirsən ki, axşama kimi həm faydalı ilm öyrənəsən, həm pak, təmiz ruzu qazanasan, həm də əməllərin qəbul olsun. Səhər bunu deyirsən. Kim demirsə, qoy desin. Bu sünnədir. Peyğəmbər s.ə.v. bunu bizə öyrədib. Səhər bunu denən ki, axşama kimi faydalı ilimlə məşğul olasan, ruzun da pak olsun, təmiz olsun və əməllərin də qəbul olsun. Həmsinin o qədər başqa dualar var. Məsələn, Allahümme enfa'na bimə alləmtənə və alimnə mə yənfa'na və zidnə ilmə. Allahım bizə öyrətdiklərini bizim üçün faydalı et. Bizə faydalı ilm öyrət və bizim elmimizi artır. Biz belə dua eləsə, Allah subhanət hələ bizə bu elmi öyrədəcək. Onun sayəsində də qəlbimiz genişlənəcək. İmanımız artacaq. Dördüncüsü, Allahın buyruqlarını canla, başla yerinə yetirmək. Bayaq dedim, namaz qılır, amma Allah onlara barəsində deyir, vay ilə ilə musallin, vay o namaz qılanların alına. Yəni, elə eləməyək ki, o veil dərəsi ki var cəhənnəmdə, ora düşən namaz qılanlardan olaq. Yəni, təsəvvür edin, namaz qılandı, amma cəhənnəmə düşəcək. Bu çox qorxuludur, çox qorxulu. Namazı elə qılmaq lazımdır ki, cəhənnəmli yox, cənnətli olaq. Abdurrazzaq Hafizahullah dərslərin birində deyir ki, ən gözəl imanın o meyarı, bilmək istəyirsən ki, imanın nə dərəcədədir də? Çoxdur, azdır, qəlbin genişdir, yoxsa daralıb. Ən gözəl meyar test eləmək istəyirsənsə, namazdır. Bax gör, namazı cəmaat yanında necə qılırsan, təklikdə necə qılırsan. Onda biləcəksən sənin imanın nə dərəcədədir. Bax, indi namazı qıldıq bayırda. Mənim özüm də. Cəmaatla bir yerdə o ürəkdən qılırsan o namazı. Təklikdə amma istər-istəməz
Şeytan səni tələsdirir. Tez elə, çıx namazdan, get telefonu götür əlvə, orada boş-boş şeylərə bax. Məsələn üçün də vəsvəsə verir. O vəsvəsələrdən uzaqlaşıb bütün fikrivi qoymalısan namaza. Onda o iman artacaq. Allah Subhanahu taala qudsi hədisində deyir ki, qulun ona vacib buyurduqlarımı yerinə yetirməklə mənə yaxınlaşır. Nafilələri yerinə yetirməklə mənə o qədər yaxınlaşır ki, mən ona özümə dost qəbul edirəm. Fikir ver nafilələri. Ən gözəl nafilə də gecə namazıdır. Bayaq dedim. Gecə namazını qılmaqla Allahın dostu olursan. Ondan sonra qutardı. Allah Subhanahu taala deyir, məndən nə istəsə o dostuma istədiyini verəcəm. Ha, sahabələr dost idi Allahla. 30 min Yarmuq döyüşündə 240 minlik ordunu darmadağın eləyir. 8 dəfə çoxdur sayıları. Darmadağın eləyir. Və Herakl o Rum ordusu dağılandan sonra, geri çəkiləndən sonra sərkərdələri yığır saraya. Deyir, niyə məğlub oldunuz? Özdəki 90 min itki vermişsiniz. 90 min adam qətlə yetirilib Rumlulardan. Sərkərdələr deyir ki, əgər biz əvvəlki döyüşlərdə döyüşdüyümüz insanlar kimi insanlarla döyüşsəydik, qalib gələrdik. Bu da Herakl da təəccüblə soruşur ki, bəs bunlar insan deyil, yəni bunlar nə idi ki, vuruşduq bu adamlar? Necə adamlar idi? Divdi, əcdahadı, nədir? Sizin kimi adamlardır, silahları sizdən az, ərzaq ehtiyatı az, döyüş təcrübəsi ümumiyyətlə onlarda təzə başlayıb, siz yüzillərlə döyüş təcrübəniz var. Niyə məğlub oldunuz? Bunlarda əsas şey var idi, əsas şey. Allahla dost olmaq. Gör nə deyir sərkərdə. Xristiyandır, deyir ki, onlar gecələri ibadət edib gündüzləri vuruşan kişilər idi. Fikir ver, subhanallah. Bir dənə gecə namazı ya, onların qalib gəlməyinə kömək edir. Ömər ibn Xattab radiyallahu anh xəlifə idi. O ordunu hazırlayıb göndərəndə, o ordunun içində 700 qari göndərir. O qarilərə tapşırır ki, siz vuruşmayacaqsınız. Qarilər el məhlidir, arxa cəbhədə dayanır. Və niyə göndərir onları ora? Göndərir ki, onları təşviq eləsin gecə namazına. Öz gözəl səsləri ilə. Hər gecə namaz qılıb Allaha yalvarsınlar ki, Allah onlara qələbə bəxş eləsin. Allah da verir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, mənim üçün həyatda çox şey sevdirildi. Sahabələrini sevir, ailəsini sevir, zövcələrini sevir, ətir vurmağı sevir, süd içməyi sevir, xurma yeməyi sevir və s. Amma deyir, bütün bu sevdiklərimin arasında ən çox sevdiyim gözümün ağı qarası namazdır. Namaz. Namazı buraxmırdı. Təsəvvür elə, ölüm yatağındadır. Hə? 3 gün ölüm yatağında qalır. Tərpənə bilmir. Elə bil ki, sizin bir Allah qorusun. Elə bir xəstəlik idi ki, xəstəxanada tərpənə bilmirsiniz. Mənə zəng edir ki, qardaş, qibləyə yönəlməsəm, belə uzandığım halda qılsam olar, fikir ver, adam heç eləncəni halda qibləyə yönəlməyi də ağır gəlir ona. Uzandığı halda qılır, özdəki hara gəldi. Deyirəm ki, olar, Allah Taala sənə üçün asanlaşdırıb, eyb yox, qıl, inşallah qəbul edir. Amma Muhammed s.ə.v. həmin o ağır vəziyyətdə də ölüm yatağındadır. Çağırır Abbasının əlini, hərəsi bir qoluna girir və aparırlar bunu namaza. Namaza aparanda Ənəs ibn Malik deyir ki, ayaqlarını yerə qoya bilmir də, o ağrıdan, halsızlıqdan. Ayaq yerlə belə sürünə-sürünə gedir. Amma o halda da gedir namaza, cəmaat namazına. Gətirirlər onu ora. Orada birinci cərgədə oturur, hamı ayaq üstədə bu oturur. Çünki ayaq üstədə dura bilmir. Oturanda da söykənir ki, yıxılmasın. Və eləncinə də namazı qılır. Və gör, bu namaza olan sevgi deyə bu. Namaza olan sevgidir. Və son nəfəsində adam həmişə vəsiyyət eləyəndə mühüm şeyləri vəsiyyət edir axı. Ənəs radiyallahu anh deyir ki, son vəsiyyətlərindən biri, ən mühüm vəsiyyətlərindən biri, təkrar-təkrar deyirdi ki, əssalə, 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 əssalə. Bax, nə oruz, nə zəkat, nə ümrə, nə başqa şeydir, ancaq namaz. Niyə? Bilirsiniz? Çünki Allah subhanətə Quranda deyir, İnnə salətə tənhə anil fəhşə vəl münkər. Namaz insanı yaramaz və murdar əməllərdən uzaqlaşdırır. Sən görsən ki, bir adam məscidə gəlir. İstəyir saqqalı olsun, istəyir hicabı olsun, niqabı olsun, nə olur olsun. Namazını qıldı, çıxdı bayra, zina edir, içki içir, oğruq edir, cəmatın pulunu alır, qaytarmır. Maşeni və bil ki, bu adamın namazı düzəməlli deyil. Düzəməlli olsaydı, əməlləri də düzəməlli olardı.
qəlbi geniş olardı, Allahdan qorxardı, mömin olardı. Deməli, əməli də, namazı da düz əməlli deyil. Və bu namazlar arasında ən mühim olanı sübh namazıdır. O necə olsa gün ərzindəki o biri namazlar da elə ona o yolla gedəcək. Yəni, onu düz əməlli qıldın, ürəkdən qıldın. O biri namazlar da elə qalacaqsan. Peyğəmbər s.ə.v. deyir ki, insan yatanda şeytan gəlir onun gözünə 3 dənə düyün vurur. Bax, zikirləri eləsən belə, ya, şeytan gəlir və 3 dənə düyünü vurur. Bu, labüddür. Hər düyünü vuranda deyir ki, yat, gecə uzundur, dincəl. Əgər səhər oyanan kimi zikirləri eləsən, birinci düyün açılır. Dəstəmaz alsan, ikinci düyün açılır. Namazı qılanda üçüncü düyün açılır və o gün sənin əhval ruhiyyən əla olur. Bütün namazları xoşu ilə qılırsan. O bir rəvayətdə də Peyğəmbər salsan deyir ki, Allah subhanətələ buyurur. Ey Adəm oğlu, günün əvvəlində 4 rükət namazı qıl, axırına kimi səni qoruyum. O 4 rükət, 2 rükət sünnət, 2 rükət təcirdir. Onları qılsan, axıra kimi, yəni axşama kimi Allah talı səni müvəffəq eləyəcək ki, ancaq yaxşı işlər görəsən. Ha, hədisin dalı gəlir. Yatıb qalsan, o düyünlər də sənin gözündə. Bütün günü əhval ruhiyyən çox pis olacaq. Heç nə eləmək istəməyəcəksən. İbadəti necə gəldə eləyəcəksən və s. İndi sizə elə bir dua öyrədim ki, bu duanı eləyəndə Allah subhanahu təala sizə müvəffəq eləyəcək həm səhər namazını qılmağa, həm əhval ruhiyyənin yaxşı olması və s. və s. Bu da hansı duadır? Bəlkə də hamınız əzbər bilirsiniz. Allahümme əinni alə zikrikə və şükrikə və husni ibadətikə. Namazda salamdan əvvəl bu duanı eləyin. Təşəhhüdü bitirəndən sonra. Allahümme əinni alə zikrikə və şükrikə və husni ibadətikə. Allahım, səni zikr etməyə, səni şükür etməyə və səni gözəl tərzdə ibadət etməyə mənə kömək ol. Beşincisi, davamlı olaraq zikirləri eləmək. Deməli, Allah subhanahu təala Quranda deyir ki, Ələ bi zikrillah tətməinnəl qulub. Allahı zikr eləməklə qəlblər rahatlıq tapır. Demək, zikr eləsən qəlbin həmişə genişlənəcək, imanın artacaq, zikr səni yaşatacaq. Zikr eləməksən, o qəlb öləcək. Rasulullah s.a.v. deyir ki, zikr eləninlə, zikr eləməyən məsəli ölü ilə dirinin məsəlinə bənzəyir. Ölü ilə dirinin məsəlinə. Və ayələrə baxsaq Quranda görəcəksiniz ki, Allah s.a.v. harada ki, zikri əmr edir, onun dalınca onun mükafatını da deyir. Və uzun bir ayə var, gözəl ayədir. Orada tərifləyir, namaz qılan kişilər, namaz qılan qadınlar, oruç tutan kişilər, oruç tutan qadınlar, uzun ayədir, sədəqə verilən kişilər, sədəqə verilən. Axırında nə deyir? Əzzəkirin Allahı, kəthirən və zəkirat. Allahı çox zikir edən kişilər və çox zikir edən qadınlar. O sadaladığı namaz, oruç, sədəqə və orada çox sözünü istifadə eləmir. Bir dənə zikirdə deyir, çox zikir edənlər. Deməli, çox zikir eləməlisən ki, ayənin axırında da deyir ki, onlar üçün mükafat hazırlayıb, cənnəti, bağışlanma hazırlayıb. Deməli, çox zikir eləməlisən ki, qəlbin genişlənsin, imanı artsın, Allah səni bağışlasın və cənnətli olasan. Hə, indi əsas məsələ gəlir. Çox zikir nə deməkdir? Bax, bir var bizim boynumuza düşən öhdəlik. Hə? Bismillah. Əlhəmdülillah. Bu vacibdir. Namazı bitirdin, əstəxrullah 3 dəfə, sonra Allahümə əntə sələm. Bu zikirlər hamısı vacib zikirlərdir. Peyğəmbər s.ə.v. öyrədib ki, gündə bunu eləyəsən. Evə girdin, bismillah, əssəlamu aleykum, çıxdın, bismillah, təvəkkəltu aləllahi, lə həvlə və lə quvvətə. Bunlar hamısı öhdəlikdir. Yatmamışdan əvvəl, yuxudan oyananda, ayaqlığına girəndə, çıxanda, dəstəmazdan sonraki zikirlər. Bunlar öhdəlikdir, amma çox zikir nə deməkdir? Tıxazdasan yedirsən. Sağ, sol, ön, arxa, bütün hamısı cahillər söhür o tıxazı, o yaradıyor ki, dövlət bunu yaradı. Bu, həyatda da qədərdir, belədir, tıxazlı günlərdir indi. Niyə söhürsən dövləti? Allahın o verdiyinə də şükür eləməlisən. Və həmin o tıxazda qəlbin rahat olması üçün nə inirsən? Yarım saat deyil tıxaz. 100 dəfə lə ilə illallahdır, 5 dəqiqə buna getdi. 100 dəfə əstəğfurullah və atubu eləyətdir, 5 dəqiqədə buna getdi. 100 dəfə subhanallah və elhamdülillə və lə ilə illallah və Allah əkbərdir, 10 dəqiqədə buna getsin. 100 dəfə lə həvlə və lə quvvətə ilə billə, 5 dəqiqədə buna getsin. 100 dəfə salavat, 100 dəfə subhanallah və bihəmdülillə, subhanallah və ləzəm. Bir də görəcəksən, tıxazdan çıxmışsan, saysız, hesabsız savab qazanmışsan.
və qəlbin də rahatlıq içindədir. Dünyada heç bir sıxıntı səni sıxmır. Və nə qədər olub, məsələn, axşam eşidirsən ki, sabah səni sıxacaqlar. Axşam oturub zikir edirsən. Səhər açılır, o sıxmaq istəyən adam çağırır ki, gəl bir kofi içək, çay içək. Səni tanımamışam. O adam dəhşətə gəlir. Bunu kim elədi? Bir gecədə o kim dəyişdirdi o qəlbi? Kim elədi bunu? Kimə ki, sən dost olmuşsan o? O səni həmişə qoruyacaq. İndi fikir verin, dəhşət ayədir bu. Bu fikir verin, gör nə deyir Allah Taala. Hicr surəsi 97-98-ci ayələr. Və ləqəd nələmu ənəkə yadiqu sadruka bimə yəqulun. Biz bilirik, o Allaha inanmayanların, qeyri-müsəlmanların, müşrik kafirlərin dediklərinin sənin qəlbini sıxdığını. Bilirik ki, o səni sıxır. Məsələn, sən yaxşı insansan, hamı sənə deyir ki, terroristdir bu. Vahabidir bu. İndi də təzə bir şey çıxıb, sələfidir bu. Heç bilmirlər, sələfi nədir? Bilsələr o söz deməzlər. Basmaçidir bu, o vaxtı deyirlər. Düşmandır bu. Şeylərə deyirlər, o vaxtı yadınızdadır. Nə istəyən ad qoyurlar da, o vaxtı da Peyğəmbər s.ə.v. şairdir bu, dəlidir bu, cinnidir, nə bilim, nədir, nə qədər adlar qoyurdular. Və dini söylürlər. Bu yaxınlarda eşitdik ki, biri götürüb yandırır Quranı ki, bu boş şey, söyüş, nəzə. Bu şeylər hamısı sıxır bizi, düzdür. Bu, dinə qarşı, Allaha qarşı, Peyğəmbər s.ə.v. qarşı olan, özümüzə qarşı, saqqalımıza qarşı, hicabımıza qarşı, bunlar hamısı sıxır bizi. Bu sıxıntı olmasın deyə nə etməliyik? Bu ayənin dalına baxa, subhanallah. Deyir ki, biz bilirik ki, bu səni sıxır. Qəlbimizi narahat edir. Fəsəbbih bihamdi rabbikə və kun minəs-səcidin. Rəbbini həmişə zikr elə, həmsənalarla təriflə və səcdə edənlərdən ol. Yəni, namaz qıl, zikr elə, qutardı, qəlbin rahat olacaq. O bir ayədən Allah subhanallah nə deyir? Əstəyinu bis-sabr və salə. Namaz qıl, səbr elə, Allahdan kömək dilə. Allah sənə kömək olacaq. Qəlbin həmişə rahat olacaq. Altıncısı, yaxşılıq eləməkdir. Əziz qardaşlar, Allah subhanahu taala deyir, və əhsinu, innallaha yuhibbul muhsinin. Yaxşılıq edin. Allah yaxşılıq edənləri sevir. Ayanın tam əks anlamı nədir? Pislik edənləri sevmir. Və nə yaxşılıq edirsən, özvə qayıdır. Nə pislik edirsən, vallahi təzdən özvə qayıdacaq. Mən nə qədər təcrübəm var bu həyatda görmüşəm. Kim neyinib öz başına gəlib təzdən? Ona görə alimlər deyir, kəmə tədin utudən, neyinəyəcəksən öz başına gələcək. Deməli, Abdullah ibn Məsud radiyallahu anh deyir ki, kim bir başqasına desə ki, o it süd əmib. Bu deməli, ərəblərdə belə misal var, bizdə ki, o gün bizə qardaş dedi ki, bizdə də belə söz istifadə olunur. Filan kəs it süd əmib. Ona Allah təala iç südü əmməyi nəsib edəcək. Bu elə bil o mənadadır ki, yəni eynisini onun başına gətirəcək. Onu demək istəyir. O Nizami Gəncəvinin də gözəl bir şeir parçası var. Deyir ki, bəlli bir işdir ki, pislik edənlər öz işindən özü çəkəcək zərər. Eşitməmişsənmi bu məşhur sözü? Hər kim quyu qazsa, düşəcək özü. Ona görə ancaq yaxşılıq edin. Və onun nəticəsini görəcəksiniz. Vallahi mən yəni, təkəbbürü üçün demirəm, özümü tərifləmək üçün demirəm. Allaha həm sana eləmək üçün deyirəm bunu. Və məni dinləyənlərə ibrət olsun, onlar da yaxşı işlər görməklə məşğul olsun deyə bunu deyirəm. Allah təkəbbürdən bizi uzaq eləsin. 2014-cü ildə hər tərəfdən mənim üstümə düşəndə ki, terroristdir bu. Suriyaya silah göndərir, pul göndərir ki, orada tank alsınlar, yadərini bomba alsınlar və s. Boş-boş. Yazırdılar da qəziyyət və s. Sonra da ispat eləyə bilmədilər. Həmin o 2014-cü ildə bu şayələr gedəndə mənim 81 dənə kitabım var idi. Bir qismi tərcümə olunmuş, bir qismi də özümüz yazan 81 dənə kitab. Hal-hazırda 124 dənədir. Yəni o şeylərin heç birini Allah təala qoymadı baş qoşum. Yolumu açdı ki, get öz işindən məşğul ol. Elə-belə də davam elə. Və əlhəmdülillah, Allah s.ə.v. onları müvəffəq elədi. Və Allaha yerlə göy qədər Allahdan razıyam. Hər gündə Allaha şükür edirəm ki, Allah s.ə.v. bu qədəri yazıb ki, belə olsun. Ona görə
Ancaq Allaha bağlanın, ancaq yaxşılıq eləyin. Hətta kim sənə pislik eləyir, bağışda onu. Bağışda sən savab qazanacaqsan. O neyin yer eləsin, özü bilər. Peyğəmbər sallallahu aleyhi ve sellem görün nə deyir. Kim bir müminin bu dünyadakı sıxıntısından qaldırarsa, mən əminəm ki, sizin hər biriniz neçə-neçə qardaşların sıxıntısını aradan qaldırmışsınız. Bəzisində hətta şahid olmuşam. Allah sizin malınıza da bərəkət versin, əməllərinizə də. Qiyamət günü Allah Taala onun sıxıntısını qaldıracaq aradan. Kim bir mümini çətinlikdən qurtararsa, nəsiyyətlə nə belə, gəlib ona ürək-dirək verərsə məsələn, Allah onun çətinliklərini aradan qaldıracaq. Və kim müminin səhvini gizlədərsə, qiyamət günü Allah onun səhvlərini gizlədəcək. Ona görə, arxayın olun qardaşlar, nə yaxşılıq eləsəz, hamısının əvəzi veriləcək sizə, hamısının. Peyğəmbər sallallahu aleyhi ve sellemin möhtəşəm duası var. O dua ilə hamısını dua eləyim, sonra davam eləyim, az qalıb. Yormadım ki sizi. Allahümme inna nəsəlükə fiələl xayrat və tərkəl münkərat və hubbəl məsəkin və ən təğfirə lənə və tərhəmənə. وإذا أردت فتنة قوم فتوفنا غير مفتونين ونسألك حبك وحب من يحبك وحب عمل يقربنا إلى حبك 9 şey istəyir Allahdan peyğəmbər sallallahu əleyhi və səlləm hamısını onu istədim. Allahım kasıbları sevməyimizi, yaxşı işlər görməyimizi, pis əməllərdən çəkinməyimizi, bizi bağışlamağını, bizə rəhm etməyini, hər hansı bir qövmə bəla göndərmək istədikdə o bəla bizə toxunmazdan əvvəl canımızı almağını səndən diləyirik. Sənin sevgini, səni sevənlərin sevgisini və sənin sevdiyin hər bir əməli sevməyi səndən diləyirik. 7-ci, əziz müsəlmanlar, şücaətkar olmaqdır, cəsarətli olmaqdır. O dövrdə sahabələr cəsarətli idi deyə qəlbləri həmsə geniş idi. Heç nədən qorxmadılar. İmanlı idilər. İndikilər, müsəlmanlar, hamısını şamil eləmirəm, ancaq içərisində çoxu cəsarətsizdir. Ona görə, bax, belə cəsarət edib, heç ağzını açıb deyə bilmir ki, Allah təkdir. Cəsarət edib deyə bilmir ki, mən namaz qılanam. O qədər bilənsinə insanlar görmüşük biz. Halbuki, sən dininlə fəxr eləməlisən, mən müsəlmanam. Mən müsəlmanam, Peyğəmbər s.ə.v. Allah təala Quranda nə ayə nazil edir? De ki, mən müşriklərdən deyiləm, ilk müsəlmanlardanam. Və fəxr elə bunu ilə. Mən müsəlmanam. İndi fikir verin, bir neçə misal çəkəcəm sizə. O cəsarətlə bağlı. Deməli, 70-ə yaxın yaşı var kişinin, sahabənin. Amr ibn-i Cəmu, radiyallahu anhu. Uhud döyüşüdür. Gedir, qalxır ayağa, özü də axsıyır. Axsıya-axsıya gəlir, qılıncını, qalxanını götürür. 4 dənə də evində oğlanları var bunun, hamısı da cəngavər. Oğlanları deyir, ata, sən nə inirsən, hara girsən? Deyir, mən də gedirəm döyüşə. Ha, deyir, nə danışırsan? Biz gediriksə, oraya döyüşməyə getməyə ehtiyac yoxdur, vacib də deyil. Gör, yaşın, həm də halın sənin nə cürdür, sən necə döyüşəcəksən? Deyir, yox, gedirəm. Elə axsıya-axsıya da gedir. Bunlar da tez çıxır, başqa yoldan gəlirlər Peyğəmbər s.ə.v. yanına, deyir, ya Rasulullah, bəlkə sən danışasan, qayıtsın geri də, qoca kişidir, özü də axsıyır. Necə gedib vuruşacaq? O da hikmətlidir ya Peyğəmbər sallallahu aleyhi ve sellem. Əgər desəydi ona qayıt geri, o dərhal tabi olacaqdı. Çünki əmr eləyir. Desəydi qayıt geri, əmr eləsəydi qayıtacaqdı. Amma Rasulullah sallallahu aleyhi ve sellem çox hikmətli idi. Onun qəlbini qırmaq istəmir. Deyir ki, bəlkə getməyəsən. Artıq seçimi ona verir də. O dedir, ya Rasulullah, baxı, mən də istəyirəm bu axsaq ayağımla cənnətdə qaçım. Şəhid olun Allah yolunda. Şəhid olmaq üçün gəlib, artıq hazırlayıb özünü. Dalıcan da gör nə deyir. Vallahi şəhid olmayınca geri qayıtmayacam. Yanında sahabə, Peyğəmbər s.ə.v. yanındakı sahabə deyir ki, ey Amr, belə and içmə, birdən qorxub geri qaçarsan, andıva müxalif olarsan. Rasulullah s.ə.v. sahabəyə deyir ki, işin yoxdur oyna. İnsanlar arasında elələr var ki, Allahın adı ilə and verib istəyəndə Allah onlara istədiyini dərhal verir. Amr ibn-i Camuh gedir, şəhid olur. Və 70 nəfəri ki, yan-yana qoyurlar, dəfn eləməmişdən əvvəl. Peyğəmbər sallallahu aleyhi ve sellem onu görür, onların arasında ki, şəhid olur. Deyir ki, mən onun
cənnətdə o axsaq ayağı ilə qaçdığını görürəm. Fikir ver, o yaşda cəsarətə bax. Gör, nə cür cəsarətlidir. Və ya məsələn, Müseyləmənin ordusu ilə müsəlmanlar vuruşmağa hazırlaşır. Bu tərəfdə ordunun içində tabiinlər də var. Bunlar döyüşdür, hamısı həyəcan içindədirlər. Biri qılıncını düzəldir, o birisi oxunu, nizəni, atın, yəhərini özə. Ammar ibn Yasir radiyallahu anh, ətir vurur özünə. Ətirlənir. Ənəs ibn Malik kənardan baxır, deyir ki, bu heç nə hazırlıq görmürdü, ancaq ətir. Mənəvi hazırlayır özünü, qəlbini genişləndirir ki, qorxmasın. Sonra qalxır ayağa, bunlara deyir ki, çəkilin birinci, onlarla biz vuruşaq. Onlar elə bilməsinlər ki, müsəlmanları qorxudub döyüş meydanından qaçırda bilərlər. Biz sahabələr Peyğəmbər s.ə.v. vaxtında belə şey eləməzdik. Yəni, qorxmazdıq düşməndən. Fikir ver, cəsarət. O cəsarət nə vaxt olursa, Allah s.ə.v. həmin o qövmə qələbə nəsib edir. Bizdə məsələn üçün Qarabağ. 200 ildə birinci dəfədir ilk müsəlman ölkəsi müsəlman torpağını geri qaytardı, azad elədi. O şücayətkər insanlar var idi orada. Hətta Allah-u Akbar deyib girirdi döyüşə. Əlbəyaxa döyüşənlər var idi. Yəni, o elə-belə şey deyil ki, Allah subhanət hələ də baxır və kömək edir elə ümmətə, qalib gəlməyə. Gör, nə deyir Allah subhanət hələ? Deyir ki, İnnəmə zəlikum şeytan yuxavu və əvləyə. Fələ təxafuhum və xafuni in kuntum müminin. Şeytan öz tərəfdarları ilə bir yerdə. Sizi qorxutmağa çalışır. Onlardan qorxmayın. Əgər müminsiniz, sizə məndən qorxun. Kim Allahdan qorxursa, Allah subhanət hələ həmişə onun düşməninin qəlbinə qorxu salar. Amma kim Allahdan qorxmursa, düşməni də ondan qorxmur, həmin adamdan. Və fikir ver, əvvəlki müsəlmanların adı gələndə bir ay əvvəlcədən düşmənin qəlbinə qorxu düşürdü. İndi müsəlmanların adı gələndə heç o düşmənin tükü də tərpənmir. Yəni, müsəlman elə müsəlman olmalıdır ki, həmin o müsəlman adı eşidəndə qəlbinə qorxu düşsün ki, bu gəlir. Bu gəlib tovhidi yayacaq, bizim halımız necə olacaq? Bizim illər boyu qurduğumuz hilələr alt üst olacaq. Bu qorxmağa, o qorxa həmin vaxt gəlir. O da yoxdur indi. O çox az da olsa da əgər. Peyğəmbər s.ə.v. həmişə dua eləyəndə deyirdi ki, Allahım mənni əvudubikim minəl cübni vəl-buxil. Tez-tez bu duanı edərdi. Qorxaqlıqdan və xəsislikdən sənə sığınıram. Səkizincisi, qəlbi müalicə eləmək. Qəlbin müalicəsi üçün olan dərman ki var, heç bir aptekdə satılmır, heç bir həkim onu sənə yaza bilməz ki, get filan dərmanı al, bax qiyməti o dərmanın 1 milyondur, bir ampuldur, vurdun qəlb təmizlənincə, elə bir şey yoxdur. Yoxdur. Amma Allah subhanət hələ o dərmanı nazil eləyib, pulsuz, hər an əlbə götürüb o dərmanla qəlbi müalicə eləyə bilərsən, xəstəlikləri oradakı nifaq, asili, fasiqli, onların hamısını çıxarda bilərsən, təəssüf ki, onu eləyən yoxdur. Eləsə də azdır. Bax, bayaq dediyim o sahabələr, hansı qəlbləri həmişə sağlam olub, sağlam. Onlar hər ay ən azı bir dəfə Quranı başdan axıra qədər oxuyurdular. Ona görə də qəlbləri pak idi, təmiz idi, sağlam idi. İndikilərdən soruş ki, Quranı nə qədər oxumusan? Məsələn, 10 ildə İslamdasan, ayda bir dəfə oxusan, bu nə qədər eləyir? 120 dəfə. 120 dəfə oxumusan Quranı? Yox. 120 dəfə oxumusan? Yox. Deməli, qəlbin onların qəlbi kimi deyil. Halbuki, Quranı Allah s.ə.v. nazil edir və deyir ki, bu Quran möminlər üçün həm şəfa, qəlbini təmizləyən, həm də doğru yol göstərən bir kitabdır. Təəssüf ki, çoxları bu kitabdan uzaqdır. Deməli, 22 istəyi özündə cəm edən dua var. O duanı əzbərləsəz çox gözəl olar. 22 istəyi özündə cəm edir. Rabbi əinnə və lə tuin aleynə və ansurnə və lə tənsur aleynə və umkur lənə və lə təmkur aleynə və əhdinə və yəsiril hudə ileynə və ansurnə ələmən bəğ aleynə. Bu 5 dənə istəyin içində və umkur lənə və lə təmkur aleynə deyir. Yeganə dua deyir. Başqa dualarda heç birində belə şey yoxdur. Mənə hilə qurmağa kömək ol. Düşmənə qarşı, tədbir görməyə, mənim əleyhimə isə heç kəsə hilə qurmağa yol vermə. Sonra davamı gəlir,
Rabbi cənnə ləkə şəkkərin, ləkə zəkkərin, ləkə rəhabin, ləkə mitvahin, ləkə muxbitin, əvvahin, munibin. Rabbi təqabbel təvbətənə, və əqsil həvbətənə, və əcib dəvətənə, və thəbbət hüccətənə, və əhdi qulubənə, və səddid əlsinətənə, və əslül səximətə qulubənə. Axırıncısı 22-ci. Qəlbimizdə olan nə xəstəliyi var, hamısını oradan sil təmizlə. Yeganə duadır burada. Qəlbin təmizlənməsini Allahdan istəyirsən. İstəsəz o dua hazır şəkildə var. WhatsApp-la göndərərəm sizə. 22 istəyi özündə əhatə edir. Əzbərliyin, hər gün bu ilə Allaha yalvarın ki, qəlbinizi təmizləsən Allah Subhanahu Taala. 9-cusu, diqqət yetirməlisiniz. Nə danışırsınız, nəyə qulaq asırsınız, nə görürsünüz? Buna diqqət yetirməlisiniz. Allah Subhanahu Taala Quranda deyir ki, qulaq, göz, hamısı məsuliyyət daşıyır. Qiyamət günü sorğu-sual olacaq. Hətta o orqanlar özləri danışacaq. Adam da deyəcək ki, siz necə danışırsınız? Əl, əyaq, bunlar danışacaq ki, əllə bu günah eləyib, gözlə bunu eləyib, qulaqla bunu eləyib. Onlar da o orqanlar cavabında deyəcək ki, hər şeyi danışdıran Allah bizi danışdırır. Heç nə gizlədə bilməyəcəksən, ha? Yəni, gizlində nəyə baxmışsan pis-pis şeylərə, o çıxacaq ortaya. Nəyə qulaq asmışsan, hansı qeybətlərə, hamısı gələcək, əməl dəftəri qoyulacaq qabağa. Nə danışmışsan, o qoyulacaq. Ən çox da günah qazanan dildir, ha? Gözdən də çox, qulaqdan da, əl, əyaq, bütün orqanlardan ən çox günah qazanan dildir. Ona görə Peyğəmbər s.ə.v. İbn-i Məsud radiyallahu anh deyir ki, bu dillə insanlar cəhənnəmin dibinə gedəcək. Bir dənə dilə görə. Və dillə bağlı çox qəribə bir hədis var, maraqlı hədisdir. Deyir ki, Peyğəmbər s.ə.v. Hər səhər insan yuxudan ki, oyanır, hər birimiz. Yuxudan oyananda onun əzaları arasında söhbət gedir. Biz bunu bilmirik də, yəni bunu biz görə bilmərik, bu qeyb aləmində gedir o söhbət. Bütün əzalar, nə qədər 360 oynaqda, hamısı dilə deyir ki, özü yaxşı apar da, sənə görə biz əziyyət çəkirik. O gəlir adam dili ilə söhür birini. Qarşı tərəf onun dilini çıxardıb dilinə vurmur ki. Başına vurur, qarnına vurur, qoluna vurur, əyağına vurur, əlin. O bir əzalar əziyyət çəkir də düzdür. Amma dil öz işini görür. Fikir verirsiniz, deyir ki, hər gün dilə xəbərdarlıq eləyir ki, özü yığışdır da, özü yaxşı apar. Sənə görə biz əziyyət çəkməyək. Ona görə Allah Subhanahu Quranda fikir verir, gör nədir. Mə yəlfizu min qavlin illə ləzihi raqibun atid. Nə deyirsən, ha? Yazır o sağ sol tərəfdə olan. Mələklər qiyamət günü ona görə cavab verəcək. Və nəhayət 10-cusu. Bu ən möhtəşəmidir, axıra saxlayıb müəllif. Peyğəmbər sallallahu əleyhi və səlləmə oxşamaq. Ən gözəl əxlaq sahibi odur. Onun əxlaqı kimi əxlaqımız olsa, onun kimi, onun qəlbi geniş olduğu kimi iman oldu. O bizim də elə qəlbimiz olacaq. İndi sual çıxır meydana. Biz niyə ki onun kimi olaq? Ayşə radiyallahu anhadan tabiinlər soruşur ki, Peyğəmbər s.ə.v-in əxlaqı necə idi? Yəni, biz öyrənək də biz onun kimi olmaq istəyirik. O deyə bilərdi, belə eləyib, belə eləyib, belə eləyib, yatanda belə yatıb, duranda belə durub, bu zikir eləyib. O, bir kəlmə ilə deyir, onun əxlaqı Quran idi. Quranda deyilənləri həyata keçirirdi, tətbiq edirdi. Bax, nə qədər ki bu ümmət Quran oxumayacaq və ya oxuyub tətbiq eləməyəcək, o qədər də Allah Taala onlara izzət nəsib eləməyəcək. Sahabələr amma necə idi? İbn-i Məsud radiyallahu anh deyir ki, biz 10 dənə ayəni öyrənirdik. Ona əməl eləməyincə, o biri 10 ayəni öyrənmirdik. İndi hafizlər var ki, deyirsən ki, sən əzbərəmsən Quranı. Deyir, hə? Quranın filan ayəsində deyir, bunu eləmə, axı sən niyə bunu eləyirsən? Deyir, mən bunun mənasını bilmirəm. Ərəb dilini bilmək mənə vacib deyir ki, elə belə əzbərəmişəm də. Ərəb dilindən söhbət getmir. Bunu öz dilində heç olmasa oxu da, bir gör Allah Taala sənə nə deyir. Şirk küfür eləmək olmaz. Filan şey olmaz, filan şey olmaz, filan şey olmaz. Hamısı Quranda yazılıb axı. Allah qorusun. Bu söhbətin sonunda hamısını dua eləmək istəyirəm. Amma qəribə gəlməsin sizə. Öz icad elədiyim dua ilə dua eləyəcəm. Yəni özüm yazmışam bu duanı, tərtib eləmişəm. Sonra o duanı göndərmişəm bir neçə alimə ki, baxsınlar ki, bu duanın mənasında əgər sünniyə zid heç bir şey yoxdursa, İcazə versinlər mənə ki, mən bu dua ilə Allaha yalvarım. Və hər dəfə də bu dua ilə haradasa dua eləyəndə xəbərdarlıq eləmişəm ki, bu dua sünnədə yoxdur. Ha? Elə fikirləşməyin ki, bu Peyğəmbər s.ə.v-in sahabənin kiminsə duasıdır.
Yox, bunu özüm tərtib eləmişəm. Allahdan istəyirəm ki, Allah Subhanahu taala da elə o duanı savab əməlimizin olan o savab tərəzimizə ağır gələn dualardan eləsin. Hamımız üçün Allaha dua edib deyirəm. Allahumma inna nuhibbuk və nuhibbu nabiyyaka Muhammedin sallallahu aleyhi və səlləm. Və nuhibbu kulli amalin yuqarribuna ila hubbika və hubbi nabiyyaka Muhammedin sallallahu aleyhi və səlləm. Allahumma rzuqna ru'yata nabiyyaka Muhammedin sallallahu aleyhi və səlləm fi manamina və liqa'ahu inda hawdihi və murafaqatahu fi a'la cennetil xuld. Tərcüməsi belədir. Allahım, biz səni və sənin peyğəmbərin Muhammed sallallahu aleyhi və səlləmi sevirik. Səni və peyğəmbərini Muhammed sallallahu aleyhi və səlləmin sevdiyi hər bir əmələ bizi yaxınlaşdır. Bizə peyğəmbər sallallahu aleyhi və səlləmi yuxuda görməyi, hovuzunun yanında onunla bərabər həşr olunmağı və bir də ən uca cənnətdə ona qonşu olmağı, yaxın olmağı müvəffəq elə. Subhanak Allahumma və bihamdik, əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və atubu iləyik.